Ukrayna silahlı qüvvələrinin baş qərargahı Çernikov, Nikolayev, Sumi, Vasilkov və Krobinovitsk şəhərlərinin atəşə tutulduğunu açıqlayıb. Vasilkov şəhərində isə avia zərbələr nəticəsində neft anbarı alışıb. Yeri gəlmişkən Rusiya Müdafiə Nazirliyinin yaydığı görüntülərdə hərbi hava desant qüvvələrinin taktiki qoşunlarının enişi və aerodroma nəzarəti ələ keçirməsi əks olunub. Kherson vilayətində isə Rusiya hərbi hava qüvvələrinə məxsus daha iki helikopteri vurulub. Helikopterlərdən birinin pilotu ölüb, digər pilot isə yaralı halda əsir götürülüb və xəstəxanaya aparılıb. Məlumata görə Rusiya aviasiyasının bu günə qədər 140-dan çox texnikası sıradan çıxarılıb. Людей нету, да? Катапультист, даже этих. Вчера оккупанты захопили в полон мэра Мелитополя. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski növbəti dəfə xalqa müraciət edib. O bildirib ki, Rusiya son illərin ən böyük itkisini yaşayır. За цю позицию. Оккупанты повинні бачити. Rusiya qoşunlarının itkiləri çox böyükdür. 17-ci gündə itkilərin dinamikası onu göstərir ki, bu Rusiya ordusuna son 10 illiklərdə vurulan ən böyük zərbədir. Onlar heç vaxt bundan artıq fikir verməyiblər. Biz bütün gücümüzü müdafiəyə sərf etməliyik. Bu, vətən, millət və müstəqillik müharibəsidir. Rusiya-Ukrayna müharibəsində indiyə qədər 79 uşaq həlak olub, 100-ə yaxın uşaq isə yaralanıb. Bu barədə Ukrayna Baş Prokurorluğuna məlumat verilib. Bildirilib ki, qurbanların əksəriyyəti Kiyev, Xarkov, Donetsk, Sumi, Kherson və Jitomir vilayətlərindəndir. Bundan başqa qeyd olunub ki, hazırda Ukraynada 280-dən çox təhsil müəssisəsi Rusiya hərbi qüvvələrinin hava zərbələri nəticəsində zərər görüb. Onlardan 9-u tamamilə dağıdılıb. İlkin Cəlilzadə, ASTV Xəbər.